kendime öyle muasir döylüyü, yani büyük döylü, çok büyük döylüyü. Haradasa 120 var. Ama 120 yılmana bakma, doğrudan çok mehriban geldi. Çok mehribandı. Bizim aramızda algı satkı pulundan döylü. Sana katık lazımdı bir kazan ben çalıp veririm. Bana lazımdı bir kazan o çalıp verir. Yani bizde hele şeyler de pulla işlemir. Doğrudan çok mehriban kendi. Çok mehriban. Hamının ile bir oğlu kızı, hamının ile bir birbiridir. Nene kurban, hoş gelipsiniz. Nene indi ne bileyim, kasımın olanından kent hayatı dedi. Gazdan kesip size Allah koysa bir tabii, tabii ocakta bir kızartma, bir kebap eleyen nene, siz de nuş eleyersiniz. Allah canınıza can sağlığı versin ay bala. Gazı kestik, hazırlıyoruz. Kendimizin güzel aurası var. Bir oraları herrenin yakşı gölümüz de var. Çok temiz suya malik, təbii bulaqlardan əmələ gələn bir göldür. Dərinliyi kifayət qədər var. Göldə sazan balıqları olur. Çox tamlı balıqlar var. Bu göldə digər vasitələrlə, elektrik avadanlıqlarla, torla balıq tutmaq qəti qadağandır. Ancaq kənd cəmaatı, qıraqdan gələn qonaqlar qarmaq vasitəsilə balıq tuta bilirlər, ona icazə var. Kəndin ərazisindədir, Talış Qaracəmiri ərazisindədir. Buranın cavanları, insanlar burada gəlir çimək məqsədindən də istifadə edirlər. Biz də dəvət edirik, gəlin, siz də balıq tutun, siz də dincəlin. Qadan alım, bundan əzələ dağ edirdik. Dağda bax, belə uzaq qalırdıq. Nə bilim, alaçı qururduq, çöldə yemək pişirirdik. Belə, indikilər maşallah, hamı müasir rəşiddir. Dağda da qaz yandırırlar, dağda da ışıq yandırırlar. Bax, belə, bax, bu kənd həyatının əvəzini heç nə verməz. Bunun dadını heç nə verməz. İndi Allah qoysa, yiyəndə görəcəksiniz. Qazda pişən nə tər dadır, ocaqda pişən nə tər dadır. Bundan əzələ şəhərdən qız istəyəndə kəndə vermirdilər. Deyirdilər, geyib kətdə nə qaracaq? Amma indi gəlib camışın qaymağından, çəpşin ətindən, erkəyin ətindən yiyəndə görürlər, yox, hə, sən demək kət yaxşıymış. Bax, bu yanan közün kavabınla kömürün kavabı bir dadmır. Bax, bu təbii dadır. Görürsən, hər şeyin təzəsidir, yəni bayaq dadmır. Bax, bu közün özü gözəldir. Qadın alım, qazı da hərə bir cürə pişirir də. Hərənin bir cürə qabiliyyəti var. Təzi biz də belə pişiririk. Təmizləyirik, hazırlayırıq. El adam var suda, məsəl ki, adi bozartma kimi pişirir. El adam var soğanla qızartma eləyir. El adam da var, qazın da ən yaxşısı budur ki, kebab eləyəsən, gözəl odunla, közlə pişirəsən, kebab eləyəsən, Allah sizə nuş eləsin, nuşu canla yiyəsin. Qazın ətinin ləzzəti hamıya məlumdur. Ailəvi olaraq bu təsərrüfatı yaratmışıq. 2000-ə yaxın qaz təsərrüfatımız var. Tüyünü göldə yaratmışıq. Bu qazın cütləşmə dövründə və ümumiyyətcə qaz susuz əmələ gəlmir. Ona görə yaratmışıq. İstəyən olarsa gəlib təsərrüfatdan yerində baxa bilər. Həm turizm məqsədindən, həm alış-satış məqsədindən gəlib yararlana bilərlər. Belə eləyirik ki, qadan alın. Biraz ocaqda, ağaçda eləmişik, yəni
şiş çatmır mangala ağaca. Ona görə ağaçdan şiş düzəltmişik. Bu nar turşusudur. Bunlar turşusudur. Ona biraz ləzzət versin də nə. Hər şeyi təbii eləyirik, bunu da təbii eləyirik. Bu da sarı köytür. Biraz dadı gətirsin. Bu da ədavadır, göy-göyərti. Nə bilim, nanə, reyhan, kəkotu, nə olsa. Güzel, güzel günün olsun. Güzel. Bismillahirrahmanirrahim. Güzel. Çöl adamlar da var. Onlar da böyle çöllerde böyle pişirirler. Veyahut indi çobanlar belə pişirirlər. Kürün qırağına gəzməyə, yeyilişməyə edirsən, orada belə pişirirlər. Hamınızı qonaq dəvət edirəm. İstəyirəm ki, buna baxanlar, görənlər, gəlsinlər, bu pişirdiyim qazdan dadsınlar, görsünlər nə dadır. Daha çox videolardan xəbərdar olmaq üçün Çinar TV kanalına abunə olun və bizi izləməyi davam edin.